Ama Halife benim bir fikir var mı? Hint sözü ki sakalsız imam da arkasında diyemem. Yok yok, burada olmaz. Böyle bir şey rast geldi mi? Abi Halife bilmirəm. Ama ki Hanafi alimlerinden hatta Abu Suud olub. Abu Suud. Ona deyirlər Abu Suud efendi. Osmanlıların şeyhülislamlarından idi. Hatta ona sual verəndə ki Türk olub yoxsa? Türk, Türk. Hatta onun fatavası var. Ona sual verəndə ki hatta xəlifə heç bir səbəbsiz saqqalından götürsə ki asiliydi. Bu səbəb ola bilərmi ki cəmaat ona qarşı çıxsın? Deyib ki bəli səbəb ola bilər. Allahu akbar. Yəni saqqalı necə önəm verib? Yəni hətta saqqalı götürmək səbəb ola bilər buna. Ümumiyyətlə bu saqqalı uzatmaq insan vaxtından gəlib də bu vaxta gəlib. O vaxtdan gəlib. Yox. Bütün peyğəmbərlərdə var. Onun məsələn ən vacib atributu nədir ki, niyə görə onu saxlamaq olar? Yəni çünki kişi. Ha, yəni bəs yəni kişi üçün yahudlardan ya xristiyana seçilmək üçün. Yox, yox. Yox, Allah azza və cəllə saçı. Saçı qadın üçün nə verir? Süs. Saçı qadına süs verib. Saqqalı kişiyə. Yəni fitrətən bu qadına çıxmır da. Fitrətən bu kişiyə çıxır. Məsələn bir cahil etmişəm ki, sən istəyərdin anadan gəlmə, o bəzi insanlar olur, ümumiyyətlə üzlərinə tük çıxmır. Bizdə ona nə deyirlər? Yox, ümumiyyətlə üzlərinə tük çıxmayan. Kosa. Kosa deyirlər. Demişəm ki, sən istəyərdin anadan gəlmə belə olasa, qadimdir Allah eləməsin. Görsən, baxma ki, o cahildir. Baxma ki, üzünü qırxır, fitrətdən olduğuna görə sığışdırmır özünə. Hətta deyir Allah eləməsin. Yəni, kişiliyinə sığışdırmır. Bu cavabı mənə cahil verir. Amma özünü o vəziyyətə salıb. O eşitmişsiz də tay qulaq məsələsini. Bir şah olub, şahın qulağına xəstəlik çıxıb, elə olub ki, qulağını kəsiblər və vəzir də baxır şaha ki, bir qulağı yoxdur, başlayıb gülməyə. Bir dəfə gülməyə, iki dəfə gülməyə, şah deyib, nəyə gülürsən? Deyib, belə baxıram, bir qulağın yoxdur, gülməli gəlir. Əmirliyib vəzirin qulağını kəsinlər ki, heç olsa mənə baxanda gülməsin. Kəsirlər və bir gün şah ölür, vəzir onun yerinə gəlir. İndi vəzir vaxtı ilə şaha gülüb axı. Bilindi, cəmaat buna güləcək. Özü tay qulaqdır. Əmirlər bütün şəhərdə, bütün ölkədəki insanların qulaqlarını kəssinlər bir qulağını. Hətta adət olur, təzə doğulan uşaqları bir qulağını kəsirlər. Və bu kənddə, bu şəhərdə, bu bəldədə iki qulaqlı adam tapa bilməzsən. Və sonra bir gün vaxt gəlir, bir ticarət karvanı gəlir bu şəhərə, bunların da iki qulağı var. Bütün kənd, şəhər baxır bu cəmatı gülürlər. Bunlar da deyir, nəyə gülürsünüz? Deyiriz də, baxdıq ki, iki qulağımız var, ona gülürük. Yəni, o qədər tay qulaqlı olmağa öyrəşiblər ki, iki qulağa gülürlər. İndi o qədər saqqalsılığa öyrəşiblər ki, saqqala gülürlər. Halbuki belə baxanda gülməli budur. İndi bizdə problemdir ki, buna öyrəşiblər. Amma əslində bu, yəni qadağalar var da ona. Yəni ölkəmizdə belə bir şəraitdə yaşayır ki, onu əməli başlı qadağa da qoyurlar. Həm də bəzi təzyiqlər göstərir də bu vəziyyətdir. Hər bir halda istisnalar hökmü dəyişmir. İstisnalar qaydanı dəyişmir. Şəriətdə hökm budur. Məsələn, şəriətdə hökm budur ki, donuz əti haramdır. Biz istisnadan danışmırıq. Ona görə danışan adama vacib olan nədir? Şəriətdə olan hökm bəyan etsin. Yəni lazım deyil ki, sualın cavabında o səndən razı qalsın. Yəni, o səndən halal istəyirsə, halal cavab verəsən, haram istəyirsə, haram cavab. Belə şey olmaz. Sənə düşən birinci hökmü bəyanlə, sonra gücün çatan kimi ona kömək elə. Çünki belə elə, belə elə. Ən azından dinən ki, vəttəqullah məstədədur. Allahdan gücün çatan qədər qorx. Yəni, gücün çatan qədər Allahdan qorx. Bırıq onu öhdəsinə, öz təqvasına. Mən yəttəqillah yəcəan ləhu məxricə. Kim Allaha qarşı təqvalı olsa, Allah azze və cəllə olsun çıxış yolu açacaq. Və mən yəttəqillah yəcəan ləhu min əmrihi yüsra. Kim Allaha qarşı təqvalı olsa, Allah azze və cəllə olsun asanlaşdıracaq. Və yərzuqhu min haythu la yahtasib. Və gözləmədiyi yerdən onu ruzulandıracaq. Və mən yətəvəqqələ aləllah, fə huvə hasbu. Kim Allaha təvəkkül etsə, Allah ona tək kifayətdir. Ona görə Allah azze və cəllə qarşı təqvalı olmaq lazımdır. Necə oldu ki,
bizdən əvvəlkilərə Allah Azəvə Kəllə kömək edirdi, biz etmir. Necə olurdu ki, çünki onlar Allah Azəvə Kəllə kömək edirdilər. Və Allah Azəvə Kəllə şərt qoyub ki, əgər mənə kömək eləsəz, mən də sizə kömək eləyəcəm. O kəs ki, Allah Azəvə Kəllə dinini ucaldır, Allah Azəvə Kəllə onu ucaldacaq. Onun görə Ayşə, anamız da Muaviyyəyə məktub yazanda, Muaviyyə radiyallahu anhu, Ayşə anamızdan nəsiyyət istəyir və məktub yazır, nəsiyyətində deyir ki, insanlar səndən narazı qalsalar da Allahı razı salacaq işə yönəl. Əgər belə etsən, insanlar səndən narazı qalsalar da Allahı razı salacaq işə yönəlsən, əgər belə etsən, bu gün insanlar səni söydükləri halda sabah insanlar səni ucaldacaqlar. Əgər Allahın qəzəbi naminə insanları razı salmağa çalışsan, bu gün insanlar sevdikləri halda səni, sabah insanlar səni söysəylər. Çünki bütün qəlblər Allahın əlindədir. Qudsi hədis də var da, saxlamayın. Qudsi hədis sayın mı? Yox, qudsi hədis odur ki, Allah Rasul desin ki, Allah Azzə və Cəllə belə dedi. Qudsi hədis biz nədir? Qudsi hədis, yəni hədisdən fərqi odur ki, hədis nədir? Hədis sahabənin Allah Rasulundan rəvayəti, qudsi hədis odur ki, Peyğəmbərin Allahdan rəvayəti. Yəni, hədisdə Peyğəmbər s.ə.v. deyir ki, Allah Azzə və Cəllə belə dedi. İndi sual, qudsi hədislə Quranın fərqi nədir? Qudsi hədislə Quranın fərqi, çünki qudsi hədisdə də deyən Allahdır, Quran da Allahın kəlamıdır. Fərq odur ki, Quran həm məna cəhətdən Allahındır, həm də kəlam olaraq, ləfs olaraq Allahındır. Qudsi hədisdə məna Allahındır, kəlam, ləfs Peyğəmbərin dilindəndir. Ona görə qudsi hədisi namazda Quran əvəzi oxumaq olmaz. Amma var hələ hədis, saxın. İşte, qudsi hədisdə? Var, Tabarani Muhkəmindədir o hədis. Geçmişəm, səhid, bəli. Bu dərs sizə ixlasla.com saytı tərəfindən təqdim olundu.